Masallı rayonunun Qəriblər kəndində, isti su deyilən ərazidəki meşə zolağında yangın qeydə alınıb. Alovlanma kənd yaxınlığındakı seyrək ağaclıq ərazidən başlayıb. 112 qaynar xəttinə daxil olan çağırışla əlaqədar. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin əməkdaşları yangın söndürmə işlərinə cəlb olunub. Alovun qarşısını almaq üçün Nazirliyin əməkdaşları ilə yanaşı, meşə təsərrüfatı və bərpası işçiləri, yerli icra nümayəndələri, ümumilikdə 100 nəfərə yaxın canlı qüvvə də səfərbər olub. Sıraat eləyəndə gördüm ki, meşədən tüstülər gəlir. Sonra ilə biz də əynimizi dəyişib, qalxdıq uşaqları kömək eləyək. Sonra da fövqəladənin işçilərinə zəng elədik, gəlib yanına söndürməyə başladılar. Masallı yanğın söndürmə mühafizə xidməti, əməkdaşları, canlı qüvvəsi, texnikası, kənd əhalisinin köməkli ilə isti su ərazisinə yaxın olan hissədə yanğının qarşısı alınıb, digər tərəfdə hal-hazırda işlər aparılır. Meşə zolağının aşağı hissələrində alov lokallaşdırılıb. Qeyd edək ki, yanğın baş verən ərazi ilə sanatoriya arasında məsafə təqribən 1 kilometr olsa da, orada istirahat eləyənlərin həyatları üçün heç bir təhlükə olmadığından oradan heç kim təxliyə olunmayıb. Son məlumata görə yanğın 5 hektara yaxın meşə zolağını əhatə eləyib. Təqribən saat 19 radələrində yanğın söndürmə işlərini sürətləndirmək və alovun daha geniş əraziyə yayılmasının qarşısını almaq məqsədi ilə yanğınla mübarizə tədbirlərinə əlavə olaraq Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Qoşunları, Xüsusi Riskli Xilasetmə Xidməti, Cənub Regional Mərkəzinin müvafiq qüvvələri və aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Hazırda yanğının tam söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər davam etdirilir.